Fransa parlamentinə seçkilər ərəfəsində Parisdə və ölkənin digər şəhərlərində İfrat Sağçı Milli Birlik Partiyasına qarşı etiraz aksiyaları genişlənir. Həmkarlar təşkilatları, tələbə və hüquq müdafiəçilərinin təşəbbüsü ilə təşkil olunan son nümayişlərdə 350 minə yaxın insan iştirak edir. Seçkilərin İkinci Dünya Müharibəsindən sonra Fransada ilk İfrat Sağçı hökumətinin qurulmasına səbəb olacağından ehtiyat edən qüvvələr Parisin Respublika meydanına toplaşıblar. Təhlükəsizlik üçün 21 min polis səfərbər edilib. Fransada rəy sorğuları göstərir ki, Milli Birlik Partiyasının parlament seçkilərinin birinci turunda irəlidə olacağı gözlənilir.